Növbəti işimizi müştərimizə təhvil veririk. Manqal kompleksinin arxa divarı 3 metr, 2.20 sağı, 2.20 soludur. Kompleksimizin yanında peçi keçən səfərdə paylaşdım. Natamam vəziyyətdə bu kompleksi. Bu həm təndir kimi işləyir, həm peç kimi. Bunun deməli ocaq közə düşəndən sonra bunun öz klapanı var. Klapan bağlanır, isti getməsin. Bu halqalar çıxarır. Bütün halqaları çıxardandan sonra öz xüsusi ağzı var ki, 8 şişdən ibarətdir. Onu təndir kimi kababda bişirmək olur. Bu qazla işləyir, odunla da. Bunun hər saca uyğun altı var ki, ocaq birbaşa qazana və yaxud saca deyir. Bu peçimizin odun atılan yeri. Bu altının küllüyü. Bu da təndirin içinin istiliyini bilmək üçün termometr qoyduq. Kompleksin deməli lakı vurulub, oda davamlı lakdır. İçində işığı 16 şişdən ibarətdir. Tam oda davamlı kərpiclə yığılıb. Peçimizin də yəni kraskası oda davamlı kraskadır. Mərmərlər qoyulub. Kompleksin manqalımızın yanında olacaq burada moyka, burada da qaz peçi. Yəni burada bu peç varsa qaz peçinə ehtiyac yoxdur. Yəni bu onsuz da həm qazla işləyir, odunla da funksiyası da daha yaxşıdır. İndi müştərinin zövqünə uyğun yenidən qaz peçi qoyuruq. Altının qapıları qoyulub. Yəni manqalımız tam hazır vəziyyətdə. Allah müştərimizə xeyir versin.